Salam hörmətli, əziz, dəyərli izləyicilərim və hörmətli dövlət və hökumət qurumları. Bizim bu video müraciəti çəkməkdə hal-hazırda Kiçik Dəhnə ərazisindəyik. Yəni bu gördüyünüz, bax bu ağaçlıqları, bu yaşıllaşdırmanı Kiçik Dəhnə kənd sakini Qabil bəy özünün təşkilatçılığı ilə bərabər Kiçik Dəhnə vətəndaşları ilə birlikdə çox böyük bir təşəbbüs irəli sürərək, böyük bir yaşıllaşdırma salması üçün, kənd üçün, hər bir kəndə gələn bir qonaq qara üçün, hər bir vətəndaşı üçün gözəl bir xoş aura. Və indi gəlin həmən vətəndaşın özünün də bahisəsini alaq. O da özü bəzi yerlərdə açıqlama verəcək. Yəni görək sizin də başınıza gələn haqqında bu bələdiyyə sədrinin öz başlıqlarını sizin də dilinizdən eşitmək və bizim izləyicilərimizin də və hörmətli dövlət qurumlarımızın, hökumət qurumlarımızın da sizin dilinizdən də eşitməyi daha məqsədə uyğundur. Qardaş, birinci çox sağ ol, xoş gəlmisiniz. Mən Şəki rayon Kiçik Dəhnə kəndi sakini Nuraliyev Qabil Mobiloğlu. Mən kənd sakinlərimlə, Kiçik Dəhnə əhalisinlə birgə yığılaraq 2010-dan əkdiyimiz ağaçlar yəni məhv oldu, getdi. İndi 2-3 dənə ağac qalıb ondan. Biz istədik həmən o missiyanı yerinə yetirək. Bir də ki, cənab prezidentimiz İlham Əliyev onun verdiyi missiyaları biz yerinə yetiririk, ağac əkirik. Bu yol qırağına, yəni Kiçik Dəhnədə ümumi olaraq ağac yoxdur, meşəlik yoxdur. Yəni çox isti keçir, quraqlıq keçir. O əsasən fikirləşdik ki, cəmaatla bir yerdə ağac əkəyin. 600-də evlər şəməkdik. Aprel ayı, mart ayında bu müqayisələr qopdu bələdiyyə sədrindən ki, bu yer məndir, bura məndir. Bir təhri o yüzden bu icazə alıb bir sıra yol qıraqlarına əymişik cəmaatla. Bir də işıq şalmanları qoymuşuq. Burada gecə maşın olmur, yol, insanlar piyada gedir. Burada heyvanlar var, həşəratlar var ki, insanlara hücum eləməmək üçün işıq gəlmişik. Yəni burada dövlətimiz üçün, millətimiz üçün biz xeyir işlər görürük. Bunu bütün qurumlarla bilir, hər yerə biz məlumat vermişik. İndi bu əraziyə cəmaatla birləşib bura yaşıllıq salmaq istəyirik ki, cəmaat dağlıqdır da, qoy bura zibil idi, yığışdırmışam, təmizlətdirmişəm, cəmaat bura zibil atırdı. Burada heç bir otlaq, mal otlağı yeri deyil, quraqlıqdır. İndi bura biz yaşıl yer eləmək istəyirik ki, cəmaat bir faydasını görsün, gələcək nəsil üçün. Bunu da bələdiyyə sədri Cəlalov Əlvida bizə imkan vermir, qoymur, hələ qorxu gəlir, müəyyən şeylərlə bizi eləyir, təhqir eləyir və bizi şərbökdən atır üzərimizə. Biz də xahiş edirik ki, adəti qurumlardan, buradan cənab prezidentimizə səslənirik.